Salam əziz müəllimlər, hər vaxtınız xeyirli olsun. Əziz ibtidai sinif müəllimləri, bu günləri sizlərə Mehem Tədris Mərkəzinin təşkil etdiyi ümumi sınaq 7-dən ibtidai riyaziyyat suallarının izahını verəcəm. Qeyd etmək istəyirəm ki, bu ilin son sınağıdır. Çünki bir neçə gün sonra imtihana gedirsiniz. Hər birinizə imtihanda bol-bol uğurlar arzulayıram. Bizim müdavim olduz, olmadız, əziyyət çəkən hər bir kəs yaxşı nəticəyə layiqdir deyə düşünürəm. Bu, bizdən rəqib oldu, rəqib olmadı, bizi istədi, istəmədi, bunun heç bir adiyyatı yoxdur. Təbii ki, dərslər sizlər üçündür, sınaqlar sizlər üçündür. Hazırlaşıbsınız, özünüz əziyyət çəkibsiniz və nəticə əldə eləmək də haqqınızdır. Hər birinizə uğurlar arzulayıram. İl ərzində demək olar ki, sizlər üçün 20-dən çox hələ kurs tərəfindən sınaq və müəllimlər tərəfindən isə saysız hesabsız əlavə sınaqlar paylaşılıb. Hər biri halal xoşunuz olsun, xeyrini görəsiniz inşallah. İndi isə başlayaq suallardan və ümumi qeyd edeyim ki, çox çətin sınaq deyildi, normal səviyyədə sınağı idi. Yəni, düzdür, qəşəng maraqlı suallar var idi, amma İndi yəqin ki, baxdığınızı görəcəksiniz ki, çox gözəl, maraqlı suallar var. Qabın yarısı su ilə dolu olarsa, gəl belə bir şey deyək. Sonra deyir yarısı, sonra deyir dörddə biri. Gəl suyu götürək 8x. Qabımız olsun y. Niyə 8x olduğunu görəsən. Deyir, qabın yarısı su ilə dolu olarsa, yarısı su olanda 4x plus y. Qab heç vaxt dəyişmir. 39. Bu qabın içindəki suyun nə qədərdir? 4x-dir. Bunun 4-də biri. 4x-in 4-də biri edir x. Əlavə etsək, olacaq artıq 5x. 4x var idi, üstünə də x əlavə elədim, oldu 5x. Əlavə etsək, qabın ağırlığı, yenə qab var təbii ki, bərabərdir 48, 47 olacaq. Tərəf-tərəfə çıxaq bunu. Y-lər getdi. 5x-dan 4x çıxanda x bərabərdir. 47-dən 39 çıxanda 8. X oldu 8. 8-i qoysam olacaq 64. Deməli, qabın tutumu 64 litrdir. X-i yerinə 8 qoysam 32 plus Y 39-a. Y bərabərdir 37-yə. Daha doğrusu 7-yə. 39-dan 32 çıxım 7. Deməli, qab da 7-dir. Deyəndə qab su ilə, qabın 4-də 3-ü su ilə də olsa. Su 64-dir. Bunun 4-də 3-ü eləyəcək 16, 48. Əlavə də qabın ağırlığı 7 olacaq. 55 dolu olsa deyir. 4-də 3-ü dolu olsa. Qab həmişə yerindədir. Olacaq 55, yəni D bəndi. Keçək 22-ci, yəni 2-ci sualımıza. Sualı köçürdək. 96 bölünsün 4. Eləyir bu 24. 2x çıxaq 2, kiçikdir, 87 bölü 3 edir 29. Hər tərəfə 2-ni keçirdək. 26 kiçikdir, 2x kiçikdir, 29-un üstündə 2 gələndə 31. Hər tərəfə 2-yə bölək. 13 kiçikdir, 2x kiçikdir, 15 tam onda 5-dən. Natural ədədlərdir yerləşən. 14-dən 15, 13-dən böyük olsun. Cəmlərin soruşuq edirik 29, yəni B bəndi. 3 qardaşın yaşlarının ədədi ortası 18-dir. Böyük qardaş kiçik qardaşdan 14 yaş böyükdür. Bam, böyük, ortancıl, kiçik. Ədədi ortası bunların 18-dir. Deməli, bunların cəmi böyük, ortancıl, kiçik 54-dür. Deyib, böyük və kiçik qardaş, böyük qardaş kiçik qardaşdan 14 yaş böyükdür. Elə bir böyük qardaş kiçik qardaşdan 14 yaş böyükdür. X, X plus 14. Bunların ədədi ortası 18-dir. X plus X plus 14 bölək 2 bərabər deyir 18-ə. Buradan olur 2X plus 14 36-ya 2X 22 X bərabər 11-ə. Deməli, biri 11-dir, biri 25. Bu 11, 25, 36 yerdə qaldı 18. Ortancıl qardaş ilə kiçik qardaşın yaşları cəmini tapın deyir. Neçə eləyəcək? 29. Yəni, Y bəndi. 24. 5 otaqlı mənzilin ümumi sahəsi 240-dır. Qeyri yaşayış
Ümumi sahənin 4-də 1-idir. 240-ın 4-də 1 eləyəcək 60. Hissəsini təşkil edir. Birinci otaq qeyri-yaşayış sahəsinin 3-də 1-ini, 60-ın 3-də 1-i eləyəcək 20. Bu da getdi. Hissəsini. İkinci otağın, yəni birinci otaq 20 bərabər deyir. İkinci otağın 5-də 2 hissəsi. Deməli, ikinci otaq bərabərdir. 20 vuraq 2-də 5, 10 eləyəcək 50. İkinci otaq oldu 50. Üçüncü və dördüncü otağın sahələri bərabərdir. Beşinci otağın sahəsi dördüncü otağın sahəsindən 20 çoxdur. Dördüncüdən 20 çoxdur. Və salam. Bunların cəmləri ümumi ev nə qədərdir? Ümumi evimiz 240-dır. 3x plus 210, görüm 3x, 150 daha doğrusu, 150 bərabərdir 240-a, 3x 90-a, x bərabərdir 30-a. 5-ci otağın sahəsini tapın. Deməli, burada 30-dursa, 3x bərabərdir 90-a, x bərabərdir 30-a. 5-ci otağın sahəsini tapın deyəndə 30 plus 20 eləyəcək 50. Yəni, D bəndi. 25. Parçanın uzunluğunu 7-də 1 hissəsi qədər artırarsa, fərqi yoxdur. Parçanın 7-də 1-ini elə bir ki, artırdılar, kəstilər. Orta nöqtəsi 12 sürüşdü. Deməli, biz buraya 24 yazırıq. Bu qaydada orta nöqtə nə qədər dəyişiksə, yenə deməli, çubuğun özündə 2 qatı baş verib. Buradan x bərabərdir 24 vuraq 7 eləyir 168. Çubuq 168-dir. Əvvəlki çubuğun 4-də 1-ini kəssək. 168-in 4-də 1-i eləyir 42. Kəssək orta nöqtəsi nə qədər? 42-ni kəsəndə orta nöqtə bunun yarısı qədər sürüşür. Yarısı nə qədərdir? 21, yəni C bəndi. Düzbucaqlı formalı lövhənin bir dənə lövhəmiz var bizim. Eni uzunluğundan 3 dəfə böyüdü. X, 3X. Belə bu şəkildə. Bu lövhə olduğu üçün bunun içini dolduraq da. Yəni, bizə bunun içini doldurmaq lazımdır. Yəni, içi doldurlar. Lövhə nədir? İçi, bu çərçivə, boş çərçivə başqa şeydir. Lövhə başqa şeydir. Yəni, bunda imtihanda ehtiyatda olun. Olaraq, əgər unudubsa, mənim qarışdırıram, açıb dərsi yaxşı-yaxşı əzdən baxmalısınız ki, burada unudulan nə var, qalan nə var? Buranın hamısına təkrar baxmaq lazımdır. Səliqə olsun da. İndi bu deyir ki, baxın, lövhəni eninə 3 bərabər kvadrata ayırmaq üçün. 3 bərabər belə eləsəm ayıqalar mı? Bəli, 3 dənə kvadrat oldu. Fikir edin. Mən nə qədər kəstim? Buradan bura qədər kəsmişəm. Biraz səliqə göstərək. Belə kəstim. Bunu da belə kəstim. Buradan buraya qədər kəsməyə olub x. Burada uzunluq x-dir. Bir də x-dir. X, x. 2x-i kəsməyə nə qədər vaxtım gedib şərtdə deyir? 12 dəqiqə vaxtımız gedib deyir. Daha doğrusu, hətta 12 dəqiqə vaxtımız getdi. Bu çubuğu uzunluğa 4 yerdən kəsməyə. 1, 2, 3, 4. Hər uzunluqda 3x-dir. 3x, 3x, 3x. Oldu 12x kəsməkdir. Nə qədər vaxt lazımdır? Bilmirəm, t deyək. 2x vuraq t, 12 vuraq 12x-a. X-lər hər tərəfdən getdi. 2t, 144. T bərabərdir 72. Deməli, cavab olacaq 72 dəqiqə A bəndi. Növbəti sualımız gəlir 27. Görək nə deyir? Düzbucaqlı 3 bucağın məlum olma. Bir dənə düzbucaqlı 3 bucaq çək. Bunun məlum bucağı neçə dərəcədir? 90 dərəcədir. Məlum olmayan bucaqlarından biri deyir. Məsələn, bu. Və yaxud da bu fərqi yoxdur onsuz da. Bu. Məlum olmayan bucağı. Məlum bucağının 90-da məlum. 4-də 1-i eləyir 22,5-dən. 12 dərəcə böyükdür. Elədir 35,5. Bu bucaq oldu 35,5. İndi çöldə göstərdim də onu. 35,5-dir. Bəs bu bucaq neçə olacaq? Ümumişdə bu 90-sa, cəmi 180 olmalıdır axı. Bu 90-sa yerdə qaldı, bu iki bucağın cəmi 90 olur. 90-dan digərin çıxanda qalacaq burada
54 tam onda 5. 54 qalır. Bəli, 50. Elə bu bucağı da çöldürürsüz. 54 tam onda 5. Mənə deyir ki, böyük iti bucaq budur, kiçik iti bucaq da budur. Kiçik iti bucaqda neçə dərəcə böyükdür? 54 tam onda 5-dən də 35 tam onda 5 çıxsam. Bunun üstündə 12 yəni bu 34 tam onda 5 edir. Buraya yazaq 34-dən. Bu da olacaq 55 tam. 34 tam. Bu oldu 55 tam. Bu da 34 tam. Aha. Qeyd elədik bunu. Bu olacaq 55 tamdan çıxanda qalacaq 21. Orası burası yoxdur. Elə 21. 20, bir də baxım. 20, 50 vuranda 22 tam onda 5. Üstünə 12 dərəcə böyük deyəndə olur 34 tam onda 5. Çıxanda qalır orada. 55 tam onda 5. O da çıxanda eləyəcək 21, yəni B bəndi. Sonra gəlirik 28-ci suala. Turist yolun birinci gün 7-2 hissəsini, ikinci gün qalan yolun. Ümumi yol X-dir. Deyir qalan yol. Qaldı nə qədər? 7-də 5. İkinci gün qalan yolun 5-də 3 hissəsini getdi. Sonra deyir yolu tamamlamaq üçün 6 kilometr məsafə qaldı. Yenə 5-də 3-dən sonra yenə qaldı deyibsə olacaq 5-də 2. Bak, birinci demişdi, 7-də 2-sindən sonra qaldı dedi. Sonra dedi ki, 5-də 3-dən sonra 6 kilometr qaldı. 2 dəfə qaldı. Qaldı. 6. İxtisar gedir bunlar. 7-də 2 bərabər 6. 21. Deməli, nə oldu? Yolumuz 21-dir. 2 gün ərzində turist neçə kilometr yol qət etmişdir? Ümumiyyətlə yol 21-dir. Qalan yol 6-dırsa nə qədər qət eləyib? 15 kilometr yol qət eləyib. A bəndi. 29. A, B, C, D. 2. A və B məntəqəsinin eyni zamanda eyni istiqamətdə sürətləri 60-ı çox qəşəng bir məsələdir bu. Biri buradan çıxdı. B burada. C burada. D də buradadır. Biri deyir sürəti 63-dür A-dan çıxanın. İkisi də 3 saatdan sonra. Görək A-dan çıxan 63 vuraq 3 189 km bir gedib. Digəri 55 vuraq 3 165 km bir gedib. Deməli biri deyir ki, A-dan çıxdı, C-yə çatdı. Arxada olan nə qədər gedib? 189. Digəri B-dən çıxdı, D-yə qədər getdi. Şərtdə deyir ki, B-dən D-yə qədər oldu. Digəri isə 55-i vurdum 3-ə elədi 165. Bunu yazdıq. Deməli buradan buraya qədər 189 kilometrdir. Aşağıdakı isə 165 kilometrdir. Görək nə deyir bizə. CD məsafəsi AB məsafəsindən 5 dəfə azdır. AB 5x olanda bu CD olacaq x. Ortadakı minimum y yazaq. Bax 5x-dan y. Bunların cəmi 5x + y bərabərdir 189-a. Aşağıdakı isə x + y = 165-ə. Tərəf-tərəfə çıxsam 4x = 24-ə, x = 6-ya. Mənə deyir ki, AB məsafəsini tapın. X-in yerinə 6 qoysam olacaq 30, yəni D bəndi. 30-cu sual. Faiq doğulduğu gündən 3 il sonra, yəni yerə bir 3 il sonra doğulmaq o deməkdir ki, 3 yaş balacalaşacaq. Aysel doğulduğu gündən 2 il əvvəl, o deməkdir ki, 2 yaş çoxalacaq. İnsan əvvəl doğulsa, yaşı çoxalır deməkdir də bu. Yaşları bərabər olardı. Buradan başa düşürsən ki, Faiq bərabərdir. A plus 3 keçdi, 2 ilə toplandı oldu. A plus 5. Nə başa düşürsən? Faiq Aysel'dən 5 yaş böyükdür. x + 5. İndi görə nə deyir? Faiq ilə bu indiki zamandadır bu. İndi. 4 il sonra yaşlarının cəmi 43 olacaq deyir. x, 2x + 13 bərabərdir 43-ə. 2x 30-a, x = 15-ə. x oldu 15. Deməli belə çıxır ki, birinin 15 yaşı var, birinin 20 yaşı var. Gətirək yazaq. Faiq 20 oldu, Aysel 15 oldu. Faiq 3 il əvvəl doğulsaydı, avtomatik Faiqin neçə yaşı olacaqdı? 20+3 olacaqdı 23 yaşı. Faiqin 23 yaşı var. 4 il sonra, insan 4 ildən sonra böyüyür də. Bayaq çıxdı, 4 il əvvəl doğulsaydı, 4 il sonra doğulur da deyir, 4 il sonra. 4 il sonra toplayıram da. Neçə yaşım var hafız benim? Mənim 32 yaşım var. 4 ildən sonra neçə yaşın olacaq? 32'nin üstüne 4, 36. Bayağı da vaxt var idi videolar çəkəndə deyirdi.
özüm özümə sual verəndə ki, neçə yaşım var? Deyirdim 22, indi olub 32. Bu arada 10 il videolarla ömrümüz keçdi. Cavab 27, C bəndi. Sinifdə 30 şagird oxuyur və onların 60%-i qızdır. Sinif 30 nəfərdir. Onların 60%-i qızdır. Qızlar 30-un 60% eləyir 18. Deməli yerdə qaldı oğlan 12 nəfər. 30-dan 18 çıxanda 12. Bu sinifdən bir neçə qız çıxdı? Bilmirəm, X-dir. Qızlar çıxdıqdan sonra qızların sayı 18 çıxar X. Sinifin sayının, bölürsən, sinif oldu 30 çıxar X-in, vıraq 100 bərabər 50%-inə. Deməli, burada rahat nədir? 50 ilə 100-i ixtisar edirsən, 1, 2. 2-ni bura vurarsan, 36 çıxar 2X bərabərdir 30 çıxar X-a, X bərabər 6. Bu sinifdən neçə qız çıxmışdır? X çıxan qızı da 6, Y bəndi. 120 ədədinin neçə natural bölənə var? Ne inirsən burada? 120 sadə vurulara parçalayırsan. 60, 2-yə bölürsən 30, 2-yə bölürsən 15, 3, 5, 5, 1. 120 bərabərdir. 2-dən 3 dənə var qüvvətində yazsan. 3-dən 1 dənə var, 5-dən 1 dənə. Natural bölən sayı deyəndə qüvvətlərin üzərinə 1 gəlib, bir-birinə vuracaqsan. 4, 2, 2. Cavab olacaq 16. C bəndi. 3 bucağın 2 tərəfi verilib bizə. Natural ədədlərdir. 2A plus 2. Digəri 3A minus 1. Üçüncü tərəf ala biləcək ən böyük qiymət. 2 tərəfin cəmindən, həm X 2 tərəfin cəmindən kiçik olur. Bunların cəmləri nədir? 2A plus 2 üstə gələk 3A minus 1. X kiçikdir 5A plus 1-dən. X kiçikdir 5A. Yəni 5A plus 1 cavabı ola bilməz. Məsələn, B ola bilməz. Bundan kiçik olmalıdır. Natural ədədlərdən söhbət gedirsə, məsələn, 5-dən kiçik nə var? 4. Ən böyük 4-dür. Deməli, 5A plus 1-dən 1 çıxanda qalacaq 5A. Deməli, nə ola bilər? 5A, A bəndi. 34. 2 vıraq 230 desimetr. 1 metr 10 desimetr olduğu üçün bu oldu 23 metr. Çıxaq. 151 santimetr 10 millimetr olduğu üçün bu olacaq 15 santimetr. 1 desimetr 10 santimetr olduğu üçün orada 1,5-dir axı. 1,5-i 10-a vurarsan olacaq 15 santimetr plusdur. Minus millimetr. 1000 millimetr 1 metrdə oldu 6 metr. Biri çıx, biri toplu olduğu üçün getdi. Vıraq 23 çıxaq 6. 46 çıxaq 6 cavab olacaq 40 C bəndi. 35. Turist yolun 3-də 1-ini sal ilə 6 saata. Aşağıda da sal aparan nədir? Çaydır. Çayın sürəti verir V çay bərabərdir 5-ə. Sal deməli belə çıxır ki, 6 saata gedibsə V bərabər 5, T bərabər 6, S bərabərdir 5 vıraq 6 olacaq 30 kilometr. Bu yolun 3-dən 1-idirsə, bu da olacaq 30, 30 elə bu olacaq 60 kilometrdə. 3-dən 2 hissəsi qalırdı. 3-dən 1-i 30-sa, 3-dən 2-si olacaq 60 kilometr. O deyir, qalan yolu öz sürəti bu sal axın istiqamətində gedir. Deməli, davamı axın istiqamətindədir bunun. Katerin sürəti 10-dur. Katerin sürətini verirmi bizə? Hə, 10 saatdə 10 kilometr olan kater ilə. V kater bərabər 10-dur. Deməli, burada sürətlər toplanacaq. Axın istiqamətində deyir, gedir. O zaman belə deyək də, V bərabər oldu, S bərabər 60 yolumuz qalır. V bərabər oldu 15. O zaman T bərabər 60-ı 15-ə böləndə olacaq 4 saat. Deməli, buradan 6 saat getmişdir. Burada 4 saat getdi. Mənzilə çatdı. 1 saatda mənzillə dincəldi. 1 saat. İndi geriyə qayıdır. Axın istiqamətində getmişdirsə, ümumi yol nə qədərdir? 30 burada 60, 90. Qaydanda sürətlər çıxılacaq. Biri 6. 10-dur, 1, 5-dir. V bərabər olacaq 5. Sürətlər çıxıldı. Elə bir 10 çıxar 5 elədi 5. T bərabərdir. 90 bölək 5 eləyəcək 18 saat. Deyib, o bütün yola nə qədər vaxt sərf elədi? Əvvəlcə 6 saat getdi. Sonra 4 saat. 1 saat dincəldi, 18 saat qayıtdı. 29.
Cavab B-bəndi. Verilmiş 4 natural ədəd üçün ən böyük fərq 40-a. Ən böyük fərq x-dirsə, digəri olacaq x plus 40. Qaldı 2 dənə ədəd. Bilmirəm, biri A olsun, biri B olsun. Statistik orta 4 dənə ədəd olanda ortadakı ikisini toplayıb, bölürdü 2-yə 35. Deməli, A plus B nəyə bərabər olacaq? 70-ə. Ədədi orta 32-dir. Bu 4 dənə ədəd üçün ədədi ortanı toplayırlar. Bölürlər 4-ə bərabər 32-yə. X. 2X plus 40. Üstə gələk A plus B. A plus B 70. Bərabərdir. 4-ü vuranda eləyəcək. 128. 2X bərabər 18. X bərabər 9. Buna görə verilmiş ədəd ən böyüyü neçədir? 9-u qoysam olacaq 49 D bəndi. Perimetri tapın deyir. Çox rahat bir sualdır. Şəkli çəkək. Biraz səliqəsiz ola bilər, amma önəmli olan burada sizə göstərməyim də məncə buna. Deməli, bu tərəfdə şifahi alınmayacaq da bunu deməyimiz. 3 buradır, 2 buradır. Elə bir bunu buradan silirsən, qoyursan bura 2-dir. Bunu sildim, qoydum bura. 1-dir, bu da 2-dir. Neçə oldu? 3, 2, 1, 4, 7, 8. Yuxarı 8 isə aşağıda 8. Perimetri cəmləyirəm. 8, 8. Yan tərəf 4 isə burada 4-dür. 4 plus 4. Hara qaldı? Bax, buranı verib bizə 1, deməli bunun qabağı da 1-dir. 1, 1 oldu 2. Yuxarıda da var bura, yan tərəfi 1 verib. Burada 1 olacaq 2. Olacaq bunları cəmləri 28, 8, 12, 28, C bəndi. 38. Torbada 5 yaşıl, 6 mavi, 10 sarı top var. Torbaya baxmadan ən az neçə top çıxarmaq lazımdır ki, 3-ü mütləq sarı olsun. Mən burada demişdim, bədbəxt məsələ. Bədbəxt kimi düşünürsən. Sarı istəyirsənsə, bəxti və başqaları gəlib çıxır. Deməli, 5 dənə yaşıl çıxsın, 6 dənə mavi, 3 dənə də sarı gəlib çıxacaq. Olacaq 14. Deməli, sarı istəyirsənsə, digərlərini götürəsən, sonra üstünə 3 dənə sarı gələsən, A bəndi. 39. Deyir, eni 3000 desimetr, yəni metrə çevrəndə olacaq 300 metr. Santimetr isə 2 dənə sıfır hissələrsən, olacaq 400 metr. Sahəmiz olacaq 12, 120 min metrin kvadratı. Deyir ki, bu ərazi üçün 3 dost arasında bölünür. Hər sahəsindən deyir ki, hər arından 3 sm ot çalınır. Bunun hər ar deyir. Burada 2 dənə sıfır hissələrsən, olacaq 1200 ar. Hərəsindən 3 sm-si olacaq burada, elə bir... Hər 1200 ar deyil, 3 sentiner olduğu üçün olacaq 3600 sentiner. 3600 sentiner. Deyir ki, birinci dost, ikinci dostdan 60 ton, üçüncü dostdan isə 120 ton az yığıb. Deməli, ən az yığan budur, x. x plus 60 ton deyil, oldu 600 sentiner. Axı, orada sentiner nə idi? Digəri 120-cisi olacaq 1200 sentiner. Cəmi 3600-dir. 1800 bərabər 3600-ə, 3x 1800, x bərabər 600-ə. X-in yerinə 600 qoysam, birinci olacaq 600, ikinci olacaq 1200, üçüncü olacaq bizdən 2400 sentiner. Amma bu, bizdən deyir, əraziləri soruşur, neçə ar? Deməli, bu 3 sentiner bir arsa, 3 sentinerə böləndə bu olacaq 200 ar. Bunu 3-ə böləndə olacaq 400 ar. Bunu 3-ə böləndə olacaq 800 ar. Üçüncünün üstünə 600 gələndə 1800 edir daha doğrusu. 3-ə böləndə edəcək 600 ar. 600 üstünə də 1200-1800. İndi deyir ki, birinci dosta düşən sahə 200. 2 ilə 3-ün cəmindən nə qədə azdır? 2 ilə 3-ün cəmi edir 1000. 200-ü çıxanda qalacaq 800. Yəni, B bəndi. 40-cı və sonuncu sualımızdır. Bu qrafikləri ayrı-ayrı çəkməyi məsləhət görürəm. Sizə də mən neyəsə? İmtihanda sənə düşüb. Tutaq ki, A-nı çəkirəm ayrıca. 1 veriblər, sonra 4 veriblər,
boyutda bu metrləndir. Digər isə A üçün nə qədər göstərə bilər? 3 ay. 3 ay. 3 il daha doğrusu. Deməli belə çıxır ki, 3 ilə nə qədər böyüyüb? Əvvəl əkiləndə 1 metr idi, indi olub 4 metr. Yəni 3 ilə 3 metr böyüyüb. Deməli 1 ilə 3-3-ə böləndə 1 metr düşür. Deyir 10 il sonra. 10 il sonra. Deməli 1 ilə 1 metrdirsə, 10 ilə 1-ə vuranda olacaq 10 metr. Əkiləndə də boyaxı 0-dan başlamayıb, 1-dən başlayıb. Üstünə həmin o 1-i gələsən olacaq 11 metr. A-mız oldu 11 metr. Bunu tapdıq. Keçək B-yə. İndi B üçün ayrıca qrafik seçək. Qarışdırmamaq üçün. B 2-dən başlayıb. Yuxarıda veriblər bizə 5-i. Burada isə 5 aydı. 5 ildi. Deməli bu 5 ilə nə qədər böyüyüb? 3 metr. Bizdən 10 il deyib. 10 ilə olacaq x. 5x bərabərdir 30. X bərabərdir 6 metr. Əkiləndə də 2 var idi axı. 6-nın üstünə 2 gələsəm. B bitkisi olacaq 8 metr. Boyları fərqi deyib. Biri 11 metrdir, biri 8 metrdir. Fərqlərin isə 11 çıxaq 8 olacaq 3. Yəni cavabımız olacaq C bəndi. Bu qədər müəllimlər. Deməli, imtahanda sizə qismət olsun inşallah. Təbii ki, bütün suallar düzgündür. Sağ olun, hər birinizə imtahanda uğurlar arzulayıram. Belə deyək də, oxuyan qalib olsun inşallah. Sağ olun, salamat qalın.